olasını sistemi zedeleyebilir. O sebepten de iflic, bu şakısı yapan iflic diagnozuyla fiziki kusturuna evine gelir. Evin birinci uşağıyam. Benden sonra iki kişilik kardeşlerim var. Onlar fiziki tam sağlandılar. Bizim ailede ben o gün böyümüşüm ki tam serbest, tam fiziki məhdudiyyətli şəxs kimi yox, tam fiziki sağlam şəxs kimi. Yəni, və mənə öyrədilmişdi ki, nəyi əldə etmək istəyirsənsə, onun uğrunda mütləq çaba göstərməlisən, iradəli olmalısan. Evdə ki, mənə sırf fiziki sağlam şəxs kimi baxılırdı. Mən də psixoloji cəhətdən o cür inkişaf eləyirdim. Həm elmi cəhətdən, yəni məktəbi oxuyurdum. Biz məktəbə getməmişəm. Evdə təlim olun məndə. Lakin bu məndə heç bir özünə qapanma yaratmayıb. Bir çox insanlar da ana olduğu kimi məndə alam. Mənəvi dəstəyiz olub, hal-hazırda da o cürdür. Məktəbi əlası bitirdim, cəmi 2-4 var idi. Universitetdə daxil olsam da, yəni ödəndi işli fakültəyə, şəxsiyyətin ödəndi işli fakültəsində qəbul oldum. Heç kimdən asılı olmamağa çalışırdım. O səbəbdən özümə yeni bir iş gəlir əldə etmək istəyirdim ki, asla-asla valideynin asılılığından asla-asla azad olur. Süftə işin zəngər iş olub. Onların işləri o cür keyfiyyətli görürdüm ki, aparım dükkanı qoyub qayıdana qədər, qayıdan zaman bir səxə daxil olanda zəng gəlirdi ki, sənin gətirdiyin qızıl gümüş artıq satıldı. Evimizin arxasında taxta səxi var idi, meyvel səxi var idi. Mən də biraz ünsiyyətə meyilli insanım. Haya getdim, özümə dost, tanış tapıram. Mən orada olan müddət bəzən olaraq köməkçilər olmayanda kömək edirdim. Qıza bir müddətdən sonra artıq özüm bu işləri bazardım. Necə zaman həvəsim də var idi. Fərzə bazarda heyvanlar üçün yuvalar satırlar, aksesuallar satırlar. Necə zaman bəzi dükkanlarda tabletkalar, stollar ki var. Və başladım düzəltmək, aparıb belə edirdim. Dükkanlara baxırdılar, xoşlar gəlirdi, bəyəndi, hiss olunur da ki, kimsə bu işə can yandırıb, yoxsa yox, can yandırıb, o iş daha keyfiyyətli olunur. O cürlə xırdıq işdən başlayaraq keçdim böyük işlərə, mebel yığmağa. Özümə yeni iş fikirləşdim ki, yəni bu belə gəlməyəcək, müəyyən bir vaxt gələcək ki, mən ola bilər ki, işləyən hərəkətim daha da çətin olar. Bu səbəbdən getdim, IT proqramlarını öyrəndim. Qafqaz Müsəlmanları İdarəsindən dəvət gəldi ki, biz sizi istəyirik, bizim saytımıza admin lazımdır, dedim mənim gözümüzdə. Cəmiyyətə xeyir verməyə hər bir şəxsin vəzifəsi olduğu kimi mənim də vəzifəmdir.